Salam, hörmətli izləyicilər. İtkin düşən daha bir əskərimizin nəşi tapılıb. İkinci Qarabağ müharibəsi zamanı Qubadlı Laçın istiqamətində gedən döyüşlərdə itkin düşən 2000-ci il təvəllüdü İsmailov Rəcəb Nəcəf oğlunun şəhid xəbəri gəlib. O doğulduğu İmişli rayonunun Əliqullar kəndinə gətirilib və dəfin edilib. Qeyd edək ki, Rəcəb İsmailov Ali Başkomandan İlham Əliyevin müfaviq sərəncamı ilə cəsur döyüşçü medali ilə təltif edilib. Allah rəhmət etsin. Daxili İşlər Nazirliyində daha bir kadr təyinatı həyata keçirilib. Nazir Vilayət Eyvazovun əmri ilə Ağstafa rayon polis şöbəsinin cinayət axtarış bölməsinin baş əməliyyat müfəkkiri, polis baş leytinant Azad Vəkilov vəzifəsindən azad olunub. Nazirin digər əmri ilə 26 yaşlı Azad Vəkilov rayonun Köçvəli polis bölməsinin rəisi təyin edilib.